Değerli izleyicilerimiz, İşgüzar Səhər devam edir. Bu saatte de gündemin esas mövzularının müzakirəsinə aparacağı anonslara nəzər yetirək görə daha çox hansı istiqamətlərdə müzakirəmiz olacaq. Pakistan İran ərazisinə aviazərbələr endirdi. Ordunun İrandakı silahlı qruplaşmaları hədəfi aldığı bildirildi. Ötən gündən etibarən alovlanan İslamabad-Tehran münasibətləri gərginləşməyə davam eləyəcəkmi? Regionda daha bir münaqişə ocağı mı yaranır? Müzakirə aparacağıq. Qəza zolağı hərbi əməliyyatlar davam edəcək. Bu barədə İsrailin başnaziri Benjamin Netanyahu açıqlama verib. İtaliya, Almanya və Fransa isə Qırmızı dənizdə təhlükəsizlik üçün hərbi missiya yaradacaq. Yaxın şərqdə baş verən proseslərə dair müzakirəmiz var. Birləşmiş Ştatlar Suriya və İraqdakı hərbi bazalarını boşaldır. Ərazidə olan 350-dən çox hərbçinin təxliyə olunacağı deyilir. Vaşinqtonun bu qərarına səbəb nədir? Detalları araşdırmışıq. Beləliklə, diqqətiniz İşgüzar Səhərdə olsun. Əlbəttə ki, dünya gündəmində baş verənləri təhlil eləyəcək ekspertlər bu işdə bizə köməkçi olacaqlar. Amma ilkin olaraq ölkəmizin gündəminə nəzər yetirək. Sumqayıt şəhərində yataxana binasında baş verən yanğına dair detalları artıq diqqətinizə çatdırmışıq. Hadisə nəticəsində zərər çəkənlər var. Hazırda onların son vəziyyəti necədir? Aidə Zərgərlidən eşidəcəyik. Aidə, hər vaxtın xeyir olsun. Çinarə, sənin də hər vaxtın xeyir olsun. Hazırda biz Sumqayıt Tibb Mərkəzindəyik və burada olmağımızın səbəbi də məsələ sənin də vurğuladığın kimi ilk buraxılışımızda yanğınla bağlı Sumqayıt Texniki Kollecin yataqxanasında baş verən yanğınla bağlı ən son məlumatları diqqətinizə çatdırdıq və orada qeyd etdim ki, məhz 3 nəfərin zəhərlənməsi ilə bağlı xəbərlər var və həmin 3 nəfər, ikisi kişi və biri qadın olmaqla Sumqayıt Tibb Mərkəzinin nəzdində olan təcili tibbi yardım şöbəsinə gətiriliblər gecədən etibarən və onlara ambulator xidmətlər göstərilib və onlar tüstüdən boğulma diaqnozu qoyulubmuş və üçünün də artıq vəziyyəti yaxşıdır və artıq onlar evə buraxılıblar və bir daha xatırlatma edim ki, məhz Sumqayıtda Texniki Kollecin yataqxanasında ikinci mərtəbəsində yanğın hadisəsi qeydə alınır və iddialara görə qısa qapanmadan baş verir və qeyd edim ki, 6 ailənin evi tamamilə yararsız vəziyyətə düşür və elə orada evi yanan şəxslərlə də həm söhbət olduq, onlar bildirdilər ki, məhz işıq elektrik sönmüşdü və yanan kimi dərhal evə də qısa qapanma baş verir və hadisə baş tutdu və qeyd edeyim ki, elə həmin hadisədə də 3 nəfər zəhərlənir tüstüdən və həmin 3 nəfər Sumqayıt Tibb Mərkəzinin nəzdində olan təcili tibbi yardım şöbəsinə gətirilir və onlara ambulator xidmət göstərildikdən sonra isə artıq onlar evə buraxılıblar. Bizim çatdıracağımız informasiyalar Çinarə hələlik bundan ibarətdir. Sözü yenidən sənə ötürürəm. Təşəkkürümü bildirirəm, Aidə, minnətdaram ətraflı məlumatı təqdim etdiyin üçün və məsələ ilə bağlı yəqin ki, araşdırma aparılacaq, detallar da bəlli olacaq ki, həmin yataqxanada baş verən həmin dediyimiz kimi yanğının səbəbləri nələrdən ibarətdir tam olaraq, yəni nələrdən ibarətdir və əslində təhlükəsizlik tədbirləri necə qorunmalıdır. Biz isə dedik ki, bu hissəmizdə daha çox dünya gündəminə fokuslanacağıq. Yeri gəlmişkən, Birləşmiş Ştatlar artan hücumlar səbəbindən Suriyadakı strateji əhəmiyyətli HEMU bazasından şəxsi heyətini təxliyə edir. Bu barədə İranın Tasnim agentliyi məlumat yayıb. Bildirilib ki, bazada 350-yə yaxın hərbçi var. Məsələ ilə bağlı Vaşinqton da mövqeyini bildirməyib. Siyasi təhlilçilər isə bu təxliyənin gözlənilən olduğunu və prosesin Rusiyanın maraqları çərçivəsində baş verdiyi qənaətindədirlər. Ekspertlərin daha detallı şərhlərini isə sujetdə biləcəksiniz. İran mənbələrində Birləşmiş Ştatların hərbi bazalarının təxliyə olunması ilə bağlı informasiyalar yer alıb. Yayılan məlumatlara görə Birləşmiş Ştatlar Suriya və İraqdakı hərbi bazalarından daimi hücumların və digər təhlükəli müdaxilələrin qarşısını almaq məqsədi ilə çox sayda hərbçisini təxliyə edib. Hərbi ekspert Telman Qasımov deyir ki, Vaşinqtonun bu addımı atmasında əsas səbəb Bağdad rəsmilərinin son bəyanatlarıdır. Qeyd edək ki, son açıqlamalarda İraq lideri Birləşmiş Ştatlar ordusu başda olmaqla bütün xarici hərbi qüvvələrin ölkəni tərk etməli olduqlarını bildirib. Hazır ki, məqamsa həmin açıqlamaların nəticəsidir. Verilən məlumatlara görə 350-yə yaxın həmin şəxsi heyətin, demək, Dəməşqdən 700 kilometr kənarda olan hava limanlarında ətrafında demək dislokasiya olunmuş ABŞ-ın hərbi bazalarının təcili şəkildə demək təxliyə olunması göstərişi verilməkdədir. Verilən digər məlumatlara görə yaraqlıların son zamanlar daha çox ABŞ-ın
hərbi bazaları olsun və digər diplomatik korpusları olsun, onlara qarşı geniş miqyaslı terror əməliyyatlarına keçirməsi bizə artıq geniş məlumatlar məlumdur bununla bağlı. Bu baxımdan ABŞ-ın bunların qarşısını almaqdan ötərin digər addımlar atmağa məcbur etmişdir. Politolog Fuad Abbasov isə hesab edir ki, Birləşmiş Ştatların hərbi birliklerinin Suriyanı və İraqı tərk etməsi gözlənilənidir. Çünki 2001-ci ildə Talibanla mübarizə adı altında Əfqanistana yerləşdirilən hərbçilər də 20 il sonra bölgəni tərk etmək məcburiyyətində qaldı. Pentagon ötən ilin oktyabrından bu vaxta dək hərbi bazalarına 127 dəfə hücum edildiyini açıqlayıb. Məlumata görə hücumların 52-si İraq, 75-i isə Suriya ərazisindən edilib. Və belə olduğu təqdirdə, əlaxsus Amerikada prezident seçkilərinin yaxınlaşdığı bir dönəmdə yaxın şərqdən Amerika əskərlərinin öldürülməsi, onların meyitlərinin Amerikaya gətirilməsi, ölüm xəbərlərinin yayılması bu ictimaiyyətə çox ciddi bir şəkildə təsir göstərir və prezident namizədi kim olursa olsun bunu hakim partiyanın nümayəndəsinə qarşı, eləcə də hakim partiyanın digər namizədinə qarşı istifadə eləmək üçün əlində çox ciddi bir səbəb yaranır. Bölgədə Amerikanın təsir mexanizmlərinin azaldılması məsələsini nəzərdə tutsaq, Amerika hərbçilərinin ilk başda Suriyanı, daha sonra isə İraqı tərk etməsinin gözlənilən olduğunu deyə bilərik. Məsələnin digər tərəfi isə bölgədə maraqları olan başqa dövlətlərin varlığıdır. Söhbət əlbəttə ki, Rusiyadan gedir. Bəs bu bölgələrdən Birləşmiş Ştatlar əskərlərinin çıxarılması Rusiyanın məqsədlərinə nə qədər uyğundur? Əlbəttə ki, Amerika ordusunun əskərlərinin nə qədər az olarsa, Rusiya üçün o qədər yararlıdır. Və dolayısıyla istər İranın Pakistana və digər ölkələrə elədiyi müdaxilə olsun, istər Amerika hərbi birliklərinə hücumlar olsun, bütün bunların hamısının benefisiarının Rusiya olduğunu nəzərə alsaq, bəlkə də bütün bunlar hamısı Amerikanın və kollektiv qərbin Ukraynada Rusiya qarşı aparmış olduğu müharibədən yola çıxaraq Rusiyanın Amerikadan aldığı bir qisasdır. Qeyd edək ki, məsələ ilə bağlı Pentagondan yaxın günlərdə rəsmi açıqlama gözlənilir. Ekspertlər düşünürlər ki, Vaşinqton rəsmi açıqlamasında Suriya və İraqdan hərbçilərin nə üçün çıxarıldığı ilə bağlı səbəbləri də şərh edəcək. Bəli, dəyərli izləyicilərimiz, biz bu hissəmizdə daha çox İsrail-Həmas müharibəsi ilə bağlı danışacaq və Qırmızı Dənizdə baş verən gərginlik fonunda proseslər necə cərəyan edəcək, buna dair müzakirəmiz olacaq. Artıq uzun müddətdir ki, deyirik ki, oktyabrın 7-sindən bəri həm insan tələfatı yaşanır, həm də demək olar ki, Qəzza tanınmaz hala düşüb, binalar dağıdılıb. İstəyərdik ki, bəzi göstəriciləri təqdim edək ki, indiyə qədər, daha doğrusu yanvarın 9-una qədər, xüsusilə də nə qədər bina dağıdılıb. Və qrafik təsvir üzərindən bəzi detalları izləyəcəksiniz. Qəzzanın şimalında ən çox dağıntı qeydə alınıb və təqribən 68%-dən 81%-ə qədər binanın dağılması ilə bağlı ehtimallar irəli sürülür. Bu da təqribən 31.000-137.000 arası bina deməkdir. Qəzzanın şimalında bu həcmdə bir dağıntı qeydə alınıb. Ümumilikdə Qəzzaya gəldikdə isə 44.300-dən 51.000-ə qədər binanın dağılması ilə bağlı faktlar ortaya qoyulub və bu da təqribən 71%-dən hətta 83%-ə qədər binanın dağılması deməkdir. 84%-ə qədər. Demək olar ki, 80 üzəri binalar tamamilə dağılıb. İsrail-Həmas müharibəsindən sonra məhz Qəzada humanitar böhran yaşandı. İnsanlar da daimi şəkildə öz yurdlarını tərk etmək məcburiyyətində qalıblar. 2,3 milyon insan yaşayır deyirdik həmin ərazilərdə və demək olar ki, onların da 80%-i öz doğma yurdlarını tərk etmək məcburiyyətində qalıblar. Müxtəlif düşərgələrdə məskunlaşdırılıblar və növbəti Deir Əlbələtdə isə 17.500-22.700 arası binanın dağılması ilə bağlı məlumatlar təqdim olunub ki, bu da təqribən 35%-dən çoxdur və təqribən 45-46% arası da ola biləcəyi ehtimalı irəli sürülür. Yəni 35% binanın tamamilə dağılması ilə bağlı real faktlar var, amma bunun bu ehtimalın
daha çox ola biləcəyi ilə bağlı da bəzi fikirlər irəli sürülür. Bilirik ki, Xan Yunisə ilkin növbədə şimaldan cənuba doğru axın edən insanlar köçmüşdülər və Xan Yunisdə də qaçqın düşərgələri, məcburi köçkün düşərgələri salınmışdı. Amma görünür ki, Xan Yunisdə hədəf alınan ərazilərdən biridir ki, burada 42,8%-dən 55,6%-ə qədər bina tamamilə dağılıb. Bununla bağlı Financial Times nəşri yazır və qeyd edir ki, bu da təqribi 34.945.400 bina deməkdir. Hər istiqamətdə kifayət qədər binaların dağıntısını görürük. Hər gün oradan elə görüntüləri də diqqətinizə çatdırırıq və mənzərənin hansı formada olduğu hər birinizə bəlli olur. Növbəti qrafik təsvir üzərindən gördüyünüz ərazi isə Rəfahdır ki, burada da təqribən 21-31% arası binaların tamamilə dağılması ilə bağlı faktlar irəli sürülüb. Qısası dəyərli izləyicilərimiz, hazırda İsrail-Həmas müharibəsinin ağır nəticələrini demək olar ki, hər müstəvidə hiss etmək olur. Həm dağıntıların miqyası böyükdür, həm ölənlərin sayı hər gün daha da artır. Amma İsrail tərəfindən verilən açıqlamada vurğulanıb ki, oktyabrın 7-sində Həmas İsrailə hücum edib və bunun nəticəsində də özünü müdafiə etmək hüququ yaranıb ki, bu da sona qədər davam etdiriləcək. Yəni İsrail-Həmas müharibəsini biz sona qədər davam etdirəcəyik. Sonuncu terrorçu zərərsizləşdirilənə qədər dayanmayacaq deyib İsrailin müdafiə naziri. Bu və digər istiqamətlər üzrə danışacaq. Amma gəlin ilkin olaraq anonslarımıza nəzər yetirək. Görək daha hansı istiqamətlərə fokuslanacaq. Daha sonra isə siyasi şərhçi ilə dediyim istiqamətlər üzrə də müzakirəmiz olacaq. Pakistan Sepahın hücumuna İran ərazisinə zərbə endirməklə cavab verib. İki ölkə arasındakı gərginlik hansı ölkələrin maraqlarına uyğun gəlir? İsrail, Qəzzada hərbi əməliyyatı dayandırmaq niyyətində deyil. Netanyahunun açıqlaması Husilərin yenidən Qırmızı dənizdə aktivləşməsinə səbəb ola bilərmi? Türkiyə astronavtı kosmosa ilk uçuşunu həyata keçirəcək. O, Beynəlxalq Kosmik Stansiyada 14 gün qalacaq və 13 elmi təcrübə həyata keçirəcək. Bəli, dediyimiz kimi bu hissədə xarici mediada paylaşılan önəmli nüanslardan danışacaq. Ümumilikdə beynəlxalq mətbuatın gündəmində daha çox nələr var? Bu istiqamətdə də müzakirəmiz olacaq. İsrail-Həmas müharibəsi, yaxın şərqdə ümumilikdə baş verən proseslər hazırda dünyanın diqqətində olan əsas məqamlardan biridir ki, biz də buna dair müzakirə aparmaq istəyərdik. Az öncə bəzi rəqəmləri də təqdim etdik. Rəqəmlərdən də aydın olur ki, demək olar ki, həmin ərazilərdə həyat sıfırlanıb və bundan sonra necə başlayacaq, həyatlarda həmin insanlar necə start verəcəklər, suallar çoxdur. Bu istiqamətdə siyasi şərhçi Talih Əliyev suallarımızı cavablandıracaq. Talih bəy, zəhmət olmasa buyurun studiyamıza. Hər vaxtınız xeyir olsun. Hər vaxt xeyir olsun Sənərə xanım. Talih bəy, az öncə bəzi artıq qrafik təsvir üzərindən rəqəmləri tamaşaçıların diqqətinə çatdırdıq və aydın olduğu qədəri ilə artıq müharibə başlayandan bəri kifayət qədər binalar dağılıb. Demək olar ki, yaşayış artıq mümkün deyil həmin ərazilərdə. Ən azından 80 üzəri dağıdılan binaların dağıldığı ərazilər var. İnsan tələfatı da hər gün daha da artır. Amma İsrailin baş naziri Benyamin Netanyahu açıqlama verib ki, bizim girovlarımız var Həmasda. Bu səbəbdən də biz müharibəni dayandıra bilmərik. Belə çıxır ki, girovlar azad olunduqdan sonra tamamilə həmin girovları xilas etsələr, müharibəni dayandırmaq ehtimalı az da olsa var mı? Təşəkkür edirəm Sənərə xanım. Biraz bundan öncə sizin nümayiş elətdirdiyiniz Hazırda da tamaşaçılarımız görürlər. İzlədim. Təxminən 150-170 min binanın dağıdılmasından söhbət gedir Qəza bölgəsində. Bu, gerçəkdən çox böyük bir dağıntıdır. Hətta İsrail tərəfinin qeyd elədiyi kimi, girovlar azad olunsa belə, qəza problemi bununla öz həllini tapmış olmayacaq. Çünki mən deyərdim ki, 100 gün müddət ərzində qəza bölgəsində İsrail əsas hədəfinə çatmış sayılır. Çünki bölgədə demək olar ki, Həmas qruplaşması tamamilə darmadağın edilmiş hesab edilə bilər. Çünki Həmasın demək olar ki, əsas güvəndiyi, hərbi potensialı məhz bu dağıdılmış şəhərlərin altında olan tunellərdən ibarət idi ki, dağıdılmış binalardan da göründüyü kimi demək olar ki, ərazidə Həmasın əsas müdafiə istehkamları dağıdılmış vəziyyətdədir. Ola bilsin ki, ərazidə Həmasın canlı qüvvəsi müəyyən qədər özünün varlığını qoruyub saxlaya bilir. Elə ARB24-ün efirlərində neçə gündür səslənir.
müharibə başladığı gündən bu günə qədər 24 mindən yuxarı Fələstinli həlak olubdu, 60 minin üzərində isə yaralı var. Amma təəssüflər olsun ki, açıqlanan bu rəqəmlərin içərisində Həmas yaraqlarının həlak olma faizi isə çox aşağıdır. Mən niyə bunu təəssüflərlə qeyd edirəm? Həqiqətən də Fələstinin faciəsinə, günahsız insanların həyatının məhv olunmasına gətirib çıxaran 7 oktyabr terror aktı bunu gələcək zamanda tarix də bir daha sübut edəcək ki, heç bir halda nə Fələstin xalqının marağına uyğun oldu, nə də bölgəyə bir sülh və təhlükəsizlik gətirən bir proses oldu. Əksinə, bu məsələ Fələstinin onsuz da zəif vəziyyətdə olan hazırki statusunun daha da zəifləməsinə gətirib çıxartdı. Bölgədə başlamış olan 7 oktyabr müharibəsi bugün artıq Qəzza bölgəsində Fələstinlilərin nəinki humanitar dəstəyindən, həm də köçündən söhbət gedir. Amma təəssüflər olsun ki... Yəni deyirsiniz, bu əslində Fələstin üçün heç bir müsbət nəticə gətirməyəcək? Heç bir... buna Azərbaycan siyasi deyimində bir yaxşı ifadə var, ayı xidməti deyirlər. Həmasın 7 oktyabr terror aktı Fələstin xalqına qarşı göstərmiş bir ayı xidməti oldu ki, bunun nəticəsində uzun illərdir qurulub yaradılan Qəzza bölgəsi indi bu günlərin tamamilə yerlə yeksan olmuş vəziyyətdədir. Biz bu günlərin Qəzza bölgəsini Ukrayna ərazisindəki Maripol şəhəri ilə digər Rusiya tərəfindən vandalcasına dağıdılmış ərazilərindən və yaxud 2-ci Dünya müharibəsinin faşizm Almaniyası tərəfindən dağıdılmış bölgələrindən və o cümlədən ermənilərin Qarabağda Azərbaycana qarşı türətmiş olduğu vandalizmlə müqayisə edə bilərik. Buranın başlıca fərqi ondan ibarətdir ki, əgər Qarabağda o cümlədən Ukrayna ərazisində elə Hitler dövründə günahsız insanlar işğal olmuş ərazilər belə bir vandalizmin qurbanına çevrilirsə, Fələstində, xüsusilə də Qəzza bölgəsində baş verənlər tamamilə fərqli səbəblərdən oldu. Bu dəfə İsrail tərəfinin özünün belə bir hüququndan istifadə etməsindən səbəb yaradan Həmas qruplaşması oldu. Və Həmas qruplaşmasının da İsrail tərəfinin açıqladığı kimi hələ də girovları əsirlikdə saxlaması və onların azadlığa buraxılmaması səbəbindən demək olar ki, hər gün Qəzza bölgəsində şimaldan cənuba doğru yeni-yeni ərazilərə havadan, qurudan və o cümlədən dənizdən raketlərin atılmasının biz şahidi oluruq. Yəni bunun əsas səbəbkarı Həmas qruplaşmasıdır. Talib bəy, qeyd elədiyiniz kimi hazırda bir sıra istiqamətlərdə gərginlik davam edir. Qırmızı dənizdə gərginliyin yaşanması ilə bağlı da bir sıra ölkələr öz narahatlıqlarını ifadə ediblər. Bir açıqlama da gəlib Pentagonun mətbuat katibindən qeyd edib ki, Birləşmiş Ştatlar Husilərlə müharibə aparmır və yaxın şərqdə münaqişənin genişlənməsini istəmir. Gəlin həmin açıqlamanı eşidək, daha sonra isə studiyamızda müzakirəmiz olacaq. Bu hücumların qarşısını almaq üçün bölgədəki tərəfdaşlarımızla işləməyə davam edəcəyik. Biz həmçinin İsrail-Həmas münaqişəsinin daha geniş, regional münaqişəyə çevrilməsinin qarşısını almaq üçün çox səy göstərəcəyik. Qiymətləndirmələrimiz onu göstərir ki, indiyə qədər bölgədə hələ ki istədiyimizə nail oluruq. Məqsəd Husilərin imkanlarını pozmaq və zəiflətmək idi. İnanırıq ki, ümumilikdə vurduğumuz zərbələrin həcmi və sayı baxımından onların hücum qabiliyyətini aşağı salmışıq. Talib bəy, Pentagonun mətbuat katibinin verdiyi açıqlamaya nəzər yetirsək, deyir ki, biz əslində Husilərə qarşı müharibə aparmırıq, amma bundan sonra hücumlarımızı davam etdirəcəyik. Çünki gördük ki, bundan öncəki hücumlarımız kifayət qədər təsirlidir və Husiləri zəiflətməyə nail oluruq. Hazırda Patrick Ryder açıqlama verə bilər, amma real mənzərədə doğrudan da Husiləri sizcə zəiflədə biliblərmi və Qırmızı dənizdə müəyyən mənada prosesləri ələ almaq mümkün olubmu? Sinan xanım, Husilərin mən deyərdim ki, əsas gücü onların ideoloji bağlılığındadır. Husilərin hərbi arsenalı, Husilərin döyüş hazırlığı heç də nəinki Amerika Birləşmiş Ştatları ilə dünyanın orta ranglı orduları ilə müqayisə olunacaq qədər güclü deyil. Və Husilər özünün İran tərəfindən bir proksi qüvvə olması da heç kəsdə şübhə doğurulmur və bugünün özündə də ayaqda durmasının başlıca səbəbi İran tərəfindən onlara verilmiş olan hərbi, siyasi, iqtisadi və maliyyə dəstəyidir. Başqa bir halda Husilərin bu qədər müqavimətə tab gətirməsi real görünməzdir. Amma sizin də qeyd elədiyiniz kimi, bundan sonra da Husilər hansı bir cavab adımları ata bilərmi? Elə bu xəbərin yayıldığı saatlarda başqa bir xəbər də yayıldı ki, Qırmızı dənizdə olan Amerikan donanmasına məxsus bir gəmiyə Husilər tərəfindən raket atılıbdır. Heç şübhəsiz ki, Amerika rəsmisinin də qeyd elədiyi kimi, Husilərə qarşı növbəti hərbi əməliyyatlar həyata keçirilməsə, Husilərin fəaliyyətini dayandırmaq mümkün olmayacaq. Çünki Husilər özü müstəqil
tərəf deyil. Onlar İran dövlətinin proksi bir qüvvəsidir və bütövlükdə yaxın şərqdə həyata keçirilən müharibənin bir tərəfi olan, açıq olmasa da, amma bir tərəfi olan İranın bölgədəki maraqlarını müdafiə edən cinahlardan birində hərbi funksiyanı yerinə yetirən qruplaşmadır Husilər. Ona görə də onların yarımsıq fəaliyyətini dayandırması qeyri-mümkündür. Nəzərə alsaq ki, hələ də... Yəni, zəifləsələr, deyirsiniz ki, İrandan daha çox dəstək gələcək belə olan halda. Tamamilə məhv olmayacaq təqdirdə Husilərin bu müqaviməti davam edəcəkdir. Ona görə də yaxın günlərdə, baxmayaraq ki, Amerika tərəfi müharibə aparmırıq deyir, amma bilirsiniz, eyni zamanda Amerika Birləşmiş Ştatları Husiləri yenidən terrorsu təşkilatlar siyasını əlavə elədi və bu o deməkdir ki, Amerika təkcə özü deyil, həm də formalaşdırdığı koalisiya vasitəsilə Husilərin üzərinə daha iri həzimli, iri miqyaslı hərbi əməliyyatlar davam etdirə bilər. Burada iki bir senari mən hesab edirəm ki, baş verəcəkdir Husilərə qarşı. Və Talib bəy, senarilərdən danışmasından öncə istəyərdim ki, bu məsələni də əlavə eləyəsiz ki, çünki Patrick Ryder həmçinin əlavə etdi ki, yaxın şərqdə biz müharibənin genişlənməsini istəmirik. Bu atılan addımlar əslində bunu sübut edir, yoxsa tam əksini ortaya qoyur? İstər Yəmən ərazisində, istər İsrail ərazisində, istərsə də Suriya və İraq ərazisində aparılan əməliyyatlar bölgədə müharibənin miqyasının genişlənəcəyini, şiddətin artacağından xəbər verir. Baxmayaraq ki, tərəflər nə qədər də müharibədə maraqlı olmadığını ifadə edirlər. Ola bilsin ki, Amerika Birləşmiş Ştatları müharibədə maraqlı deyil. Müharibənin coğrafiyasının genişlənməsində, hərbi əməliyyatların daha intensivləşməsində, amma qarşı tərəfin hərəkətləri istər-istəməz Amerikanın ona uyğun adekvat addımlar atmasına vadar edir. Bu baxımdan qarşıdakı günlərdə qeyd elədiyim kimi müharibənin daha da şiddətlənəcəyi, coğrafiyasının daha da genişlənəcəyi gözlənilir. Elə son iki gündə İran dövlətinin hər iki qərb və şərq istiqamətində yerləşən qonşularına, İraq dövlətinin Kürdistan Muxtariyyət ərazisinə, Pakistan dövlətinin Bəlucistan ərazisinə artilleriyadan və dronlardan hücum etməsi də onu göstərir ki, İran da indiyə qədər əgər daha çox proksi qüvvələrinin üzərindən hərbi əməliyyatlarda iştirak edirdisə, indi İran dövlətinin bel sütunu olan Sepahın bölmələri artıq bu hərbi əməliyyatlarda raket, artilleriya zərbələrinin indirilməsində birbaşa iştirak edir və dövlət başçısı tərəfindən də bu əməllər təqdir olunur, alqışlanır. Talib İran bəy, tərəfindən. İran hazırda onsuz da bir neçə cəbhədə, belə deyək də, proksi qüvvə olaraq savaşır. Bəs hazırki mərhələdə Pakistanla münasibətlərini gərginləşdirmək ona lazım idimi? Çünki Pakistan və İran münasibətlərində elə ciddi bir gərginlik yox idi və hücum təşkil olunmamışdı. Dediyiniz kimi, hazırda İran birbaşa sanki proseslərə cəlb olunmağa çalışır. Nədir məqsədi İranın? Sənar xanım, belə bir ifadə var, deyir, icebergin görünən tərəfi və görünməyən tərəfi. Əslində, İran tərəfinin belə bir zərbələr indirməsi icebergin görünməyən tərəfinin, yəni İran kəşfiyyat orqanlarında olan məlumatlıqdan xəbər verir ki, hər iki istiqamətdən İrana qarşı növbəti hərbi əməliyyatların və ya təxribatların baş tutması ilə bağlı kifayət qədər məlumatları olduğundan İran tərəfi əslində müharibəyə səbəb olacaq, dövlətlərarası müharibəyə səbəb olacaq belə bir addım atdı və bunu da inkar etmədi. Adətən belə bir hallar olanda bundan əvvəl də istər yanvar ayının 3-də Kirman əyalətində Qasım Süleymanın məzarı yaxınlığında baş verən terror hadisəsini demək olar ki, heç bir ciddi təşkilat dövlət üzərinə götürmədi. Yalnız bunu IŞİD qruplaşması, özü də Əfqanistan ərazisində yerləşən IŞİD üzərinə götürdü. Amma hər kəs də bilir ki, bu IŞİD-in tək başına və yaxud da öz daxili hesabına həyata keçirə biləcəyi bir terror aksiyası deyildi. İran dövləti isə hər iki qonşularına münasibətdə belə bir əmələ yol verməsi onu göstərir ki, İran üstündə artıq vaxt daralmış kimi görünür və xüsusilə yaxın şərq regionunda müharibənin həm coğrafiyasının genişlənməsi və daha şiddətli mərhələsinə qədəm qoyması an məsələsidir. Ona görə də istər-istəməz İran məcbur qalıb prosesin arxasında özünün varlığını göstərir. Çünki bu həm İranın bütövlükdə öz vətəndaşlarına, öz ordusuna cümlədən də bugün məqlubiyyətlə üz-üzə qalan istər Yəməndə, istər Həmasda, istər Hizbullahda olan tərəfdarlarının bir növ motivasiyadır. Onlara bir ruh yüksəli verir ki, bəli, artıq müharibə olsa bəli, mən də qoşulacaq. Bəli, İran da müharibəyə qoşulmaq ərəfəsindədir. Talib bəy, qeyd edirsiniz ki, müharibənin arealının genişlənmə ehtimalı demək olar ki, çox yaxındır və belə olan halda bir sıra ölkələr yenə də belə deyək də silahlarını işə salacaqlar və dünyanın nizamı tamamilə pozulacaq.
pozulacak. Rusya-Ukrayna müharibəsi başlayarken de bu şekilde fikirler seslendirilirdi. Üçüncü Dünya müharibəsinin başlangıcıdır deyilirdi ve artık NATO ülkeleri de bu müharibəyə cəlb oluna bilər fikirleri irəli sürülürdü. Hazırda da 2 yıl sonra da yenə də bununla bağlı bir təhlükə olduğunu NATO'da bir daha beyan edir. Yaxın Şərqdə onsuz da gərginlik var. Rusya-Ukrayna cəbhəsində də gərginlik davam edir. Hazırda Qərb bu müharibələri biraz sakitləşdirmək üçün hər hansı bir ciddi addım ata bilər mi? Birləşmiş Ştatların bu gücü var mı hazırda və yaxud da istəyi? Sinan xanım, əslində baş verənlər xaotik proseslərin nəticəsi deyil, uzun müddətli strateji və düşünülmüş bir strategiyanın bəli, icrasıdır. Səhnədə həyata keçirilməsi prosesidir. 2021-ci ildə səhv etmirəmsə, may ayında Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden'in zəngin ailələr deyilən Amerikalı o zəngin ailələr, dünyanın müqəddəratını həll edən ailələrlə görüşü zamanı belə bir ifadəsi olmuşdu ki, dünya yeni düzənə doğru gedir və biz Amerika dövləti olaraq bu prosesdən kənarda qalmamalıyıq. Amma əslində elə yeni dünya düzəninin yaradıcılarından, mimarlarından biri də məhz Amerika Birləşmiş Ştatlarıdır. Artıq xüsusilə də Ukraynaya qarşı Rusiyanın açıq təcavüzündən sonra İkinci Dünya Müharibəsindən sonra formalaşmış beynəlxalq münasibətlər sistemi, beynəlxalq hüquq özünün legitimliyini itirmiş bir vəziyyətə gəldi ki, yeni dünya düzəninin formalaşması bugün qaçılmaz bir mərhələdədir. Buna görə də mən hesab edirəm ki, sadaladığınız istiqamətlərdə müharibə sona qədər davam edəcəkdir və təəssüflər olsun ki, müharibənin coğrafiyasının daha da genişlənmə ehtimalı günü-gündən artır. Yeri gəlmişkən bu günlərdə bilirsiniz ki, NATO'da çox geniş və iri qapsamlı bir hərbi təlimlərə başlayacağını bağlı bəyanat verdi. Şərq istiqamətində müdafiə məsələlərinin təşkil olmasına bağlı. Elə bir-iki gün bundan öncə Koreya Yarımadasında Şimali Koreyanın dövlət başçısı Cənubi Koreyanı özünün bir nömrəli düşməni elan etdi və konstitusiya dəyişikliyi olunur ki, müharibə olacağı təqdirdə Cənubi Koreyanın tamamilə dövlət kimi ləğv edərək Şimali Koreya birləşdirilməsindən söhbət gedir. Və yaxud bir neçə gün bundan öncə Tayvanda keçirilən prezident seçkilərinin nəticələrinin özü qeyd elədiyim kimi dünyada yeni münaqişə uzaqlarını və hətta biz ehtimalı danışırıq, amma əslində elə Ukrayna müdaxilədən sonra biz 3-cü dünya müharibəsinin başlandığını iddia edə bilərik hardasa. Və bunun ardınca da yaxın şərqdə baş verən proseslər və sadaladığım digər potensial müharibə uzaqlarında yaranması 3-cü dünya müharibəsi ehtimalını artır. Sadəcə 1-ci və 2-ci dünya müharibəsindən fərqli olaraq 3-cü dünya müharibəsində daha dağıdıcı atom silahının olması dövlətləri 3-cü dünya müharibəsində mümkün qədər nüvədən yayınaraq bu müharibəni aparmaq, qarşı tərəfi məğlub etmək bir taktikasını həyata keçirməyə üstünlük verir. Və bu günlərində Amerika Birləşmiş Ştatlarının, o cümlədən Ukrayna tərəfinin sanki cəbhədə Rusiya qalib gəlir deyə açıqlamalar verməsi Rusiyanı nüvə silahından çəkindirmək taktikasından başqa bir şey deyil. Talib bəy, az öncə vurğuladınız ki, Ədən körfəzində də Birləşmiş Ştatlara